Survivor 4-cü bölümə xoş gəlmisiniz dostlar. Deməli bu videoda Survivor 4-cü bölümü çəkirik. Hazırsanız sizə atışları göstərim. Gördüyünüz kimi 2 dənə atış növümüz var və əlimizdəki 4 dənə şişədən bunları düşürməyə çalışacağıq gördüyünüz kimi belə, amma belə yox da. Yəni atmağa çalışacağıq, düşürməyə çalışacağıq. Və Tural var yanımızda. Hazırsanız başlayaq. Dostlar, bu deməli burada 2 dənə qutu var və Turan da əlindəki 4 dənədən bunları düşürməyə çalışacaq. Yəni 4-ünü vurandan sonra gedib götürməyəcək. Nə qədər vursa o qədər yaxşıdır yəni. Hazır, başla. Birinci atışında vursuz. İkinci atışı da olmadı. 3, üçü düşürdü. Dördü də düşürə bilmədi. Yəni bunu saymırıq dostlar. Əgər düşürə bilsəydi alınardı. İndi keçirik mənə. Hə dostlar, indi sıra məndədir. Gördüyünüz kimi 4 dənə götürmüşəm. Görək vura biləcəmmi? Başladım. Birinci atışım olmadı. İkinci atışım olmadı. 3 də olmadı. Dostlar, bu alındıra bilmədim. İndi keçirik Turala. Dostlar, düzəltdim bunları. İndi isə Tural atışa keçir. Hazır, başla. Birinci atışı bir də düşürdü və bu düşürə bilmədi. Birini atdı olmadı və sonuncu atdı və düşürəmədi. Birini atdı. Və bunları yerinə qoyuram indi. 1, 2 dənə, 3 dənə. Hə dostlar, indi isə keçirəm. Yəni sıra məndədir. Tural birini atdı. Əgər ikisini atsam, yəni düşürsəm də bunları qurtarmadan ikisini udmuş sayıram. Başladım. Bir də heç. Düşürdüm. Eşək. Dostlar, deməli 1-1-dir skor. İndi isə keçirik Turala. İndi isə dostlar Tural kutuları qoyur. Kutuları qoydu və indi isə atış daşlarını götürür. Və Tural yerinə keçir. Gördüyünüz kimi dördünü də götürdü. İndi isə başlayır. Hazır, başla. Və birinci atışında vurdu. 1-də 1 getdi. İkinci atışını vurdu və 2-də 2. Dostlar, yəni görək mən yəni 2-də 2 eləyə biləcəmmi? 2-də 2 eləsəm, yəni bərabərə qalaq. Dostlar, gördüyünüz kimi indi bunları yerinə qoyuram. Dostlar, indi bunları yerinə qoyuram. Gördüyünüz kimi. Biri də buradadır. Görürsünüz dostlar. Bunu da qoyduq bura və 4 dənə də əlimdə. İndi isə yerimə keçim. Deməli dostlar, 2-də 2 atmalıyam da yəni. 2-də 2 deyəndə yəni 4 dənəsini 2 atmalıyam. Başladım və olmadı bu. Bu da olmadı. Və əlimə son biri qaldı. Yəni bunu atsam bərabərək, atamasam Turalıdır. Hayda. Dostlar, deməli Tural 2, mən isə 1-əm. Keçək Turala. Gördüyünüz kimi Tural daşlarını, yəni kutuları qoydu. İndi isə şifrləri yığır və yığdığı yerinə keçir. Hazır, başla. Və birinci atışı olmadı. İkinci atışı onu vurdu. Üçü də az fərqlə dördüncü atışında və yenə düşürdü dostlar. Yəni 2-də 2 gedir də. Dostlar, bunları qoyun tezcə. Yəni atmalıyam da, yəni imkanı yox. 2, 3 burada. Bir də bunu götürsəm bəs eləyər məncə. Məncə deyəndə. Bir dostlar. Geçək dostlar. Deməli 2-2 bərabərək. Dostlar, düzəldir Tural gördüyünüz kimi. Birinciyi qoydu, ikinciyi də qoydu. Daşlarını axtarır indi. Birinciyi aldı. İkinciyi, üçüncüyü də aldı. Və son biri qaldı dostlar. Və götürdü və yerinə keçir dostlar gördüyünüz kimi Tural. Hazır, başla. 1-də 1. İkinci atış olmadı az fərqlə. Üçüncü atışı az fərqlə qaçırdı və dördüncü atışında 2-də 2 gedir də uşaq. Dostlar, bunları qoyun təkcə. Birinci atış, birinci daş, ikinci daş. Dostlar, deməli üçüncü. Hara atıbsa tapamıyoruz. 3 buradadır dostlar. Və bir dənə də bunu götürsək. Nasıl götürək dostlar? Yox, bura düşüb elə. Gördü əlimdə dostlar, indi yerimə keçim. Sol tərəfə keçim. O pis tərəfə keçim. Hə dostlar, indi isə başlayıram. Olmadı dostlar bu. Qəşəng. Son biri qaldı dostlar. Ayda, ayda dostlar, bu turda Tural. İndi isə 3-2-dir. Keçək Turala. Yığır dostlar Tural gördüyünüz kimi. Və ikisinə götürdü daşlarının. Dostlar daşını da, yəni qutunu da qoydu, gedir indi yerinə. Hazır, başla. 1'də 1. 2'də 2 dostlar. Hə dostlar, indi bunları yerinə qoyun gördüyünüz kimi. 1, 2, daşları da gördüyünüz kimi buralardan yığım. 1, 2, bu 3, dördüncü də burada topum. Dördüncü də burada dostlar gördüyünüz kimi. Yəni atmalıyam bunun ikisini. Hazırsanız başlayayım. Birinci atışımız olmadı dostlar. İkinci atışımız da səhlə. Üçü də qaçırdım yəni. Bu da olmadı dostlar. Dostlar və dördüncü bölümün sonuna gəldik. Deməli bu turun da qazananı Turan oldu. Turanı da təbrik edirəm. Yəni bunu çox çətin atmaq oldu dostlar. Gördüyünüz kimi Turan nə tərəfdən onu bilmirəm. Yəni biraz asat kimidir amma elə də yox. Yəni bu qədər. Nəysə 5-ci bölümdə görüşək.